Dövlət proqramı çərçivəsində Şirvan şəhərində də tikinti və abadlıq işləri davam etdirilir. Şəhərin su və kanalizasiya sistemləri yenidən qurulur, nümunəvi məhəllələr salınır, küçələr əsaslı şəkildə təmir olunur. Şirvan şəhərinin Bayramlı qəsəbəsində də sosial layihələr həyata keçirilməklə əhalinin həyat şəraiti yaxşılaşdırılır. Bizim qəsəbəmizdə gözəl nəqliyyat vasitəsi, uşaq bağçası, bütün tələblərə cavab verən orta məktəb, məktəbimiz tikilib. İndi hal-hazırda uşaqlar, valideynlər çox rahatdırlar, uşaqların bağçaya verirlər və gözəl şərait qurublar. Qazımız, işığımız, yəni demək olar ki, bizim balaca qəsəbə olmağına baxmayaraq, bütün tələblərə uyğun olan cavabları burada tapa bilirik. Şirvan şəhərinin Bayramlı qəsəbəsinin sakinləri burada aparılan abadlıq işlərindən razıdırlar. Hazırda qəsəbədə 390 şagirdlik tam orta məktəb, 75 uşağın tərbiyə aldığı körpələr evi, uşaq bağçası, tibb məntəqəsi, poçt filialı, klub, kitabxana və digər sosial obyektlər fəaliyyət göstərir. Qəsəbə fasiləsiz elektrik enerjisi, içməli su və təbii qazla təmin olunur. Modul tipli su təmizləyici qurğu əhalinin istifadəsinə verilib. Park və xiyabanlarda, məhəllələrdə, eləcə də yol kənarlarında minlərlə zeytun ağacı əkilərək lazimi agrotexniki qulluq göstərilib. Yolların yerindən qurulması da qəsəbənin sosial-iqtisadi inkişafını sürətləndirir. Bu işlər təkcə Bayramlı qəsəbəsində deyil, Şirvan şəhərinin digər ərazilərində də görülür. Xəqan küçəsi 3-4 saylı yaşayış binalarının arasında nümunəvi məhəllə salınır. Burada sakinlərin istirahəti üçün çox gözəl şərait yaradılmışdır. Uşaqların əyləncə qurğuları var, idmançılar üçün, sakinlər üçün istirahət eləmək hər cür şərait yaradılmışdır. Bundan başqa şəhərimizin asfalt və küçələri təzədən təmir olunur. Belə ki, şəhərdə Heydər Əliyev prospektində, Məmməd Əmir Azizov küçəsində, Tofiq İsmayılov küçələrində yeni asfalt örtükləri qoyulur. Şirvan şəhərinin Xaqani küçəsində salınan nümunəvi məhəllə sayca 28-cidir. Hər məhəllədə sakinlərin istirahəti, uşaqların əylənməsi üçün şərait yaradılır. İdman qurğuları quraşdırılır. Həyət asfaltlanır, binanın ətrafında yaşıllıq salınır. Binaların fasadı və dam örtüyü də yenidən qurulur. Ötən əsrin 50-ci illərində tikilən çox mənzilli yaşayış binalarından 65-i artıq əsaslı təmir olunub. Hazırda daha 7 binanın təmiri davam edir. Son 10 ildə görülən işləri nəzər yetirsək, görərik ki, doğrudan da şəhər böyük sürətdə dəyişilib. Gözəl küçələri yaradılıb, yaşıllıqlar yaradılıb, abadlıq işləri aparılıb. Köhnə binaların dam örtükləri səliqəli şəkildə örtülür. Nəqliyyat strukturu yaxşılaşır, cəmaatin xidmətindən dururlar. Məktəblərimizin təmir işləri yüksək səviyyədədir, yeni məktəblər tikilir. Şirvan şəhərində tikilən yeni məktəb binası 432 şagirdin təhsil alması üçün nəzərdə tutulur. Bundan başqa Yeni Azərbaycan Partiyası, Şirvan Şəhər Təşkilatının inzibati binasının tikintisi, Şəhidlər Xiyabanının abadlaşdırılması, şəhərin su və kanalizasiya sisteminin yenidən qurulması prosesi davam etdirilir. 2013-cü ildə Aran bölgəsinin böyük infrastruktur layihələrindən olan Şirvan-Muğan qrup su kəmərinin istismara verilməsindən sonra Şirvan şəhərinin su təchizatında ciddi dönüş yaranıb. Yeni mənbədən suyun verilməsi ilə bərabər yeni infrastruktur da qurulub. Hazırda dövlət başçısının bu ilin aprelində imzaladığı sərəncama əsasən şəhərin sudaşıyıcı və paylayıcı xətləri yenilənir və hər mənzildə sayğac quraşdırılır. Vaqif Nəcəfov, Sahib Nağıyev, Səmayə Quliyeva, Arzu Ağalarqızı xəbərlər.